Mən qaşqıram, Kəlbəcər qaşqını. Yerliyə gəlmişəm. Ola indiyənə kimi qıraq yerlərdə 5 manat, 10 manata gəlib işləyir. İndiyənə kimi uşaqdan sağ 2 ildir məktəbə gələ bilmir uşaq. Ağlayırlar ki, biz məktəbə gəlirik. Əyinlərinin başlarının paltarı yoxdur, iş yerimiz yoxdur, işləyə vermirlər. Kanalımıza müraciət edən Kəlbəcər sakini hazırda Yevlaqda məskunlaşmış Təranə Mehdiyeva bildirir ki, onların mənzil məişət şəraiti çox bərbat haldadır və heç bir yerdə işləmədiyindən qonum-qonşunun həyətində çalışaraq dolanışığını təmin edirlər. Əlavə edir ki, maddi vəziyyəti ağır olduğundan 4 uşağını da 2 ildir ki, məktəbə göndərə bilmir. O kanalımız vasitəsilə ölkə başçısından və birinci vitse-prezidentdən onlara köməklik göstərməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Yevlağın Əcəmi kəndində olurum. Mən qaşqıram, Kəlbəcər qaşqını. Yerliyə gəlmişəm. Ola indiyənə kimi qıraq yerlərdə 5 manat, 10 manata gəlib işləyir. İndiyənə kimi uşaqdan sağ 2 ildir məktəbə gələ bilmir uşaq. Ağlayırlar ki, biz məktəbə gəlirik. Əyinlərinin başlarının paltarı yoxdur, iş yerimiz yoxdur, işləyə vermirlər. Yoldaşım neçə dəfə gəlib, xahiş eləyib. Deyirlər, hə, böyük sabah verəcəyik. Yallarız yola sallar vermiyor. Biz prezidentimizden xayiş edirik ki, bize kömeli eləsinler. Valla seyvan tökülüb gelir, uşaqdır, sonra çıxır ki, xıla yıxıla. Kışları başları əzilə zülümlə saxlayırıq. Xayiş edirik prezidentinle, Mehriban xanımla. Bize kömeli eləsin. Vəziyyətimiz pisdir. Sana deyim mi? Biz məktəbə bilmirik. 2 ildir məktəbə demir. İşimiz adımız o, işi yoxdur atamızın. Əlimiz başımız ötüb, peydimizdən xarş edir, bizə çömürək. Biz 2 ildir məktəbə bilmirik. Gözümüzdən xarş edir ki, bizə çömürək. Biz 2 ildir məktəbə bilmirik. Kilisimizden hazır reisi bize kömü eylesin. Bir iki yazın mertebe edemiyorum. Şey, aramızın başımızın tahtarı yoktu. Kilisimizden hazır reisi bize kömü eylesin.